Ümumilli lider Heydər Əliyevin 150 ilə əlaqədar Yasamal rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Ulu Öndərlə 10 ilə yaxın çalışan fotoqraf Rafiq Bağırovun təqdimatında Milli Dram Teatrında foto sərgi nümayiş olunub. Tədbirdə qeyd olunub ki, Azərbaycanın rəhbərliyi dövründə Heydər Əliyev qısa müddətdə ölkədə sosial-iqtisadi, elmi və mədəni sahələrin inkişafında böyük uğurların qazanılmasına nail olub. Xalqımız Heydər Əliyevin əziz xatirəsini daim böyük ehtiramla yad edir. Bugün Heydər Əliyevin ideyaları yaşayır. Onun siyasətini Prezident İlham Əliyev bütün sahələrdə qətiyyətlə və uğurla davam etdirir. Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə İkinci Qarabağ müharibəsində tarixi qələbəmiz bu siyasətin parlaq nümunəsidir. Ərazi bütövlüyümüzü təmin etməklə Prezident İlham Əliyev ata vəsiyyətini yerinə yetirdi. Tədbirdə Ulu Öndər Heydər Əliyevə həsr olunan film nümayiş olunub.